da qəsrə bənzir. Muzey yazılıb üstündə Magyar Mezogazdasagi Muzeum. Maraqlı yerə oxşayır. Qəsr muzeydir. Bu da bilmirəm kimdə, amma heykəli var burada. Ümumiyyətlə, mən burada demək olar ki, 99% nəyin nə olduğunu bilmirəm. Sadəcə olaraq gözəl, adam baxır, həzz alır. Hələ də qəsrin ətrafındayam. Yorğunam doğrusu. 50% üzrə yorulmuşam. Amma 50% da var. Resmi şokum buradadır. Ən əsası mən istəyirəm ki, Dunayda gəzim gəmi ilə. Hələ gedib ora çıxa bilməmişəm. O yanda gördünüz orada. Orada çay var. Yəqin ki, Dunayın bir qoludur mənə belə yad. Burada da səhnəyə bənzər nəsə düzəldilər. Ola bilsin konsert, ya tenis, ya bu tip nəsə bir şey keçirilir onun üçündür. Bayaqdan qəsrin bu hissəsinə baxıram. Fikirləşirəm ki, Elvin Abdullah gərək xənnası burada çəkəydi, Şəkidə yox. Əlbəttə ki, zarafat edirəm. Şəkidə çəkmək lazımdır ki, elə Şəki tanınsın. Amma burada maraqlıdır, belə dəhşət canlığında film çəkmək olar burada. Meşəyə, yəqin ki, Qorqud Gül gedib bu meşədə itəcəkdilər. Sonra ölən şəxslərin sümükləri buradan tapılacaqdır. Təsəvvür edin də, Macaristandan. Bura bağlanır artıq, saat 5-ə qalıb. Ona görə də bura heç girmək fikrim yoxdur, çünki vaxtım yoxdur sadəcə olaraq. Əgər ayın 28-i çatdırsam, o müzeyə bir də gələrəm. Çatdırmasam, hayırlısı düşlərdimiş.
içəri burada qoyulub, yanında da boş yer var. Gələn-gedən gəlib şəkil çəkdirir yanında. Artıq saat 5-ə qalıb, küləyin gücü də artır. O, qəsirdə mi deyim, müzeydə mi deyim, onun ərazisində gəzintimi bitirdim. İndi qayıdım, 15 dəqiqədən bir rocibu gələn avtobusa minim, gedim nəhayət kölə çıxım. Uşaqlıqda baxdığımız multifilmlər ki var idi, rus dilinə tərcümə olunmuş. Orada göstərilən səhnələr, o nağıllarda deyək ki, qız qurbağaya dönür, ya ququşuna dönür, sonra şahzadəyə dönür və yaxud da oğlan nəsə başqa bir dönüş baş verir onda. Yəni, bu tip multifilmlərdə göstərilən qəsirlər ki var, bu yerlər onları xatırladır. Eyni də elə bilsən ki, həmən o formada yerə gəlmiş. Ola bilsin kimsə deyə bilər ki, Disneyland, mən olmamışam orada daha müxtəşəm formada göstərilir. Ola bilər, amma burada bu binalar tikilib bu formada. Mənə belə elə ki, yaşamaq üçün tikilib, sonradan artıq tarixi bir abidəyə çevrilir. Adam sadəcə olaraq fikirləşir ki, bir şəhərdə nə qədər turist var. Adam çoxdur, amma sıxlıqdır, tıxac yoxdur. Əraziləri genişdir, artıq tikilib falan yoxdur burada. Nə tikilibsə onu saxlayıblar. Yəni, bir də 16 mərtəbə belə navastroyka falan tikməyiblər. Olduğu kimi saxlayıblar, ona görə çox gözəl görünür, genişliyi görünür, hündür mərtəbəli binalar yoxdur burada. Əksər binalar alçaqdır deyənə, bəlkə ona görə belə təəssürat yaranır ki, çox ərazi böyüdür, vizual olaraq, yəqin ona görədir. Parkdan, Qaçan xanım,